Fevralın 22-sində Bakı və Abşeron yarımadasında havanın bəzi yerlərdə arıb yağıntılı olacağı gözlənilir. Mülayim şimal qərb küləyi esəcək. Havanın temperaturu gecə 2-4 dərəcə isti, gündüz 4-6 dərəcə istil olacaq. Atmosfer təzyiqi 770 mm cıvə sıxlığı olacaq. Nisbi rütubət 80-90% olacaq. Azərbaycan rayonlarında hava şəraitinin əsasən dağlıq və dağətəy rayonlarda aralıq yağışlı olacağı, qar yağacağı gözlənilir. Aralıq duman olacaq. Mülayim şək külək əsəcək. Havanın temperaturu gecə 2-6 dərəcə isti, gündüz 7-11 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə də istil olacaq.